Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Sentyabrın 27-sində gözlənilən hava şəraiti açıqlanıb. Milli Hidrometeorologiya Xidmətindən BİQ AZ-a verilən məlumata görə Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Mülayim cənub-qərb küləyi əsəcək. Havanın temperaturu gecə 15-17 dərəcə, isti gündüz 20-23 dərəcə isti olacaq. Bakıda gecə 15-17 dərəcə isti, gündüz 20-22 dərəcə isti olacaq. Azərbaycanın rayonlarında hava şəraiti əsasən yağmursuz keçəcək. Lakin axşam bəzi dağlıq ərazilərdə şimşək çaxacağı, qısa müddətli yağış yağacağı ehtimalı var. Səhər dağlarda duman olacaq. Mülayim qərb küləyi əsəcək. Havanın temperaturu gecə 13-16 dərəcə isti, gündüz 22-26 dərəcə isti, dağlarda gecə 3-8 dərəcə isti. Gündüz 10-15 dərəcə isti, yüksək dağlıq ərazilərdə gecə 0-3 dərəcə şaxta, gündüz 3-5 dərəcə isti olacaq.